o insan danışarken sen yani ki misal üçün çox olmasa bir iki dəfə başa verəlisən. Ola bilsin ki qeyd aparsan, bu da mümkündür. Əgər kağız var əlində nəsə bir qeyd apardığında, yəni ki sən öz marağını nümayiş etdirdin. Başqa. Təbii bunlar normal etiket qaydaları. Yəni ki əvvəl bir gözdən sizi dəvət etsinlər, içəri gediniz. Bunlar hamısı normaldır, mənə elə ki bunlar hamısını bilirsiniz. Amma Emil demişkən bu çox bəsit görünə bilər. Amma uşaqlar mən də Emir kimi çox adam insan, çox insanı işə götürmüşəm BP-də. Mən yüzlərlə insanla intervyu keçirmişəm. Fikir sadəcə bir qayda olaraq yadda saxlayın ki, ilk təəssürat ən vacib təəssüratdır. İlk təəssürat da hardan əmələ gəlir? Əl sıxmaqdan, sizin geyiminizdən, sizin birinci dediyiniz sözdən, sizin salam verməyinizdən. Bu ilk təəssürat buradan yaranır. Ona görə də nəzərə al, hətta bu ilk bəsit təəssürat super vacib bir əhəmiyyətə malikdir.